Xırdalanda parkın yanında Xruşovka layihəli ev tapmışam qardaşım sənin üçün ideal qiymətə, qanuni 3 otaq. Sənədi kupça, bu gördüyün bu binadadır. Tam təmirli. Düzdür, kosmetik işləri var, amma qanuni 3 otaq bu qiymətə hələ evi olmamışdı. Qiymətini də videonun sonunda deyəcəm. Gəl gedək evə doğru. Olduq evin içərisinə doğru. Deməli, videonun əvvəlində dediyim kimi, Xırdalanda parkın yanında ev axtarırsansa, bu parkın yanında olan ən ucuz qiymətə qanuni 3 otaq Xruşovka layihəli kupçalı mənzildir. Mənzilin əsas giriş hissəsi buradır. Giriş hissəsinə içəri daxil olanda, deməli, bir də nəzərinizə çatdırım ki, mənzil skvaznoydur. Binanın önünə, arxa hissəsinə baxışı var. İndi evdə xarım-xırda nə əşyalar görülürsə, hamısı qalacaq. Evimizin kosmetik təmirə ehtiyacı var. Məsələn, istəsəz bəzi dəyişiklik edə bilərsiniz. Durun, mənə çəkmə də, ətrafı göstər. Evin bura yataq otaqlarından biridir. Bu yataq otağından bax belə bir geniş balkonuna çıxmaq üçün yerdir. Gəl göstər, balkonda qladovkasıdır, istilik sistemi kombidir. Tam göstər balkonun. Binanın arxa tərəfində olan həyətidir bura. Görürsüz. Xruşovka layihəli bir binadır. Sənədi kupçadır. Qonaq otağını, yataq otağını göstər tam olaraq. Keçək evin digər otaqlarına. Keç qarşıda, burada mətbəxdir. Qanuni 3 otaqdır. Hər otağın özünün müstəqil pəncərəsi. Göstər, mətbəx mebeli falan hər şey hazırdır. Hamam sanuzeli burada yerləşir. Çək, göstər. Hamamı sanuzelidir bura. Təmir lazımdır 100%. Gəl. Evin bura qonaq otağıdır. Geniş, səliqəli qonaq otağı var. Dediyim kimi, evdə sadəcə, belə deyim də, bəzi yerlərə aboy lazımdır. Şu. Buradan da binanın ön tərəfində olan balkonudur, bağlanıb bura. Tam olaraq kombisi də oradadır. Tam olaraq Xırdalanın mərkəzidir. Qanuni 3 otaq, bu qiymət ev yoxdur. Gəl. Bu da evin digər yataq otağıdır. Satış qiyməti 85.500 manatdır. Real alıcı ilə qiymətdə yerində danışmaq olacaq. Sənəd kupça, kupça da hazır əldədir. Sağ olun, salamat qalın.